Riyaziyyat kainatın əsasını təşkil edir. Ona görə də o cəmiyyətimizin hər küncünə təsir edir. Xüsusilə son 10 il ərzində kompüter texnologiyasının, süni intellekt və maşın öyrənilməsinə girişin buna böyük faydası oldu. Getdikcə daha və daha çox öyrənirik və daha yaxşı sistemlər qururuq. Riyaziyyat bütün bunların əsasını təşkil edir və bu sistemlər üçün fundamental əhəmiyyətə malikdir. Kompüter elmlərinin əsaslı xətti cəbirdir. Ona görə də Bu həmin elmin alətlərinin əsasını təşkil edir. Məni ən son ilhamlandıran hadisə o oldu ki, alimlər qara dəliyin kainatdakı nəhəng ulduzlardan qalan o gizli qalıqların ilk həqiqi şəklini çəkə bilmişdilər. Alimlərin problemi həll etmək üçün yaradıcılığı və riyaziyyatı istifadə etmələri möhtəşəm edir. Bu qara dəliklər elə uzaqdadırlar ki, onları tam olaraq görə biləcəyimiz böyüklükdə bir teleskop hələ ki mövcud deyil. Sonradan alimlər bu möhtəşəm fikri irəli sürdülər dünyanın müxtəlif yerlərində yerləşdirilmiş balaca teleskopların eyni zamanda bir obyekta fokuslanıb şəklini çəkə biləcəyi bir şəbəkə yaratmaqla böyük rəqəmsal bir teleskop yaratmaq. Artıq bu häng rəqəmsal teleskopun diaframı dünyanın diametri ilə eyni olar. Elə bununla alimlər və mühəndislər bütün bu məlumat parçalarını birləşdirməyə və bizdən 53 milyon işıq ili, yəni 509 trilyon kilometr uzanlığıda olan qara dəliyin ilk şəklini çəkməyə nail olmuşdular. Riyaziyyat və yaradıcılığın möhtəşəm ifadəsi elə budur.